Neçə dilə gətirir bunu? Ha, uşaqlar, yaxın gəlin. Başlayırıq, ha. Boşu. Hə. Ay, di, gəl də, na, başlayırıq. Nə kino edirə? Hindiski de, İraqın qadiyə qabağı ağlamalıdır, dalı hırıldamalı. Между нами ночь загадка, и назову тебя шоколадкой. Кавказ! Ай, Кавказ! Səsim Qafqaz dağlarına getdi, çatdı, Qafqaz eşitmədi. Qafqaz, sabahın xeyir olsun. Sabahın xeyir, Əkbər bəy. Necəsiniz? Sabahın xeyir. Mən də deyirəm, bu səslər hardan gəlir, kimdir bu pultun arasında? Elə sənin avadanlığından gəlir. Mən də elə bildim ki, xaricdən DJ gəlib, sabahın xeyir. O dərəcədə. Bəli. Mən adətən istəyirəm hər işin qulpundan yapışım deyə. Amma pis alınmadı. Doğrudan deyirsən. Oldu. Ürək-dirək verirsən, təsəlli verirsən. İnanın yoxsa... ki, bəzi DJ-lərdən belə qəşəng miks eləmişsən. Ooo, səhər tezdən, əsil DJ-dən belə tərifnamı eşitmək yönündür nə deməkdir? Zəhmət olmasa sən... Amma bilmədiyinizi də örgədə bilərəm, heç bir problem yoxdur. Necə səxavətli insansan can, sən. Heç bir problem yoxdur. Canım bibala, buyur zəhmət olmasa, sən öz avadanlığın arxasında da yan. Sabahınız xeyir olsun, əziz tamaşaçılar. Ondan sonra proqramının daimi izləyiciləri hər birinizi ürəkdən salamlayıram. Artıq bizim proqramımızın başlanğıcından sizə məlum oldu ki, proqramımız hansı məcrada, hansı istiqamətdə davam edəcək. Bugün çox maraqlı qonaqlarımız var əslində. Söz-sözə qarışacaq, musiqi-musiqiyə. Bəlkə də fikir ayrılığı da olacaq. Amma biz bugünkü proqramımızda meyxana və rapin biri-birinə bənzər fərqli oxşar cəhətlərindən danışacaq. İnstagram izləyicilərimizi də salamlayıram. Ondan aşağıda xət, sonra aşağıda xət ATV yazmaqla hörmətli və əziz Instagram izləyicilərimiz, siz də fikirlərinizi bizə bildirin. Bizim üçün çox maraqlıdır ki, siz necə fikirləşirsiniz? Rap-lə meyxananın oxşar və fərqli cəhətləri hansılardır? Qafqaz artıq öz yerində, iş başında. Mən isə qonaqlarımızı dəvət etmək istəyirəm. Söz ustadı. Sözü sözdən seçən, sözü ölçüb biçən, sözün dəyərinə, çəkisinə qiymət verməyi bacaran Namiq, Məna proqramımızın qonağıdır. Sabahınız xeyir olsun, xoş gəldiniz. Əyləşin, zəhmət olmasa. Sabahınız xeyir olsun, Namiq müəllim. Görməyimizə sizi çox-çox şadı. Tamaşaçılarımızı da salamlayın. Xoş gördük, Əkbər müəllim. Tamaşaçılarımızın sabahı xeyir olsun. Səni salamlayıram, maşallah. Bu verilişin çox baxımlıdır. Çox sağ olun. Bayaq dediyim kimi, çox pozitiv hisslərə köklüyürsən bizləri. Sənin maşallah olsun, istedadın göz qabağındadır. Uğurlar arzu edirəm. Təşəkkür edirəm. Eşq olsun Azad Azərbaycan televiziyasının peşəkar əməkdaşlarına. Oh, nə gözəl. Artıq bu kəlmələr ondan xəbər verir ki, hər biri əməkdaş səhərin bu çağında, bu dəmində iş başında daha da həvəslə öz işlərinə can yandırmalıdırlar. Digər qonağımızı dəvət etmək istəyirəm. Əslində o harda varsa... Müəyyən yaş ətinə gəlib çatmış insanlardan da savayı bizim balaca dostlarımız da həmişə, hər zaman onu soraqlayırlar. İstər tədbirlər olsun, konsert proqramları olsun, istirahat mərkəzlərində çıxışları olsun. O dəqiqə yaxınlaşıb soruşurlar ki, bugün o gələcək, bugün proqramda o olacaq, bugün onun ifalarını eşidəcək və əminəm ki, onun gəlişi bugün bir çox tamaşaçılarımızın, həm də balaca dostlarımızın ürəyindən xəbər vermiş olacaq. Son vaxtlar ifa etdiyi mahnılarla hər kəsin ürəyindən xəbər verən və ifaları hitə çevrilən Ramil Nabran proqramımızın qonağıdır. O dəqiqə O dəqiqə hiss olundu ki, Ramil ilə Qafqaz çoxdanın dostlarıdırlar. Əslində qalsa, inanın mənə ki, əvvəla bütün Azərbaycanımı salamlayıram, bütün xalqımı salamlayıram. Bayramı mübarək, nə qədər gec deyil. Sənət ustasını, söz ustasını tanıdım, salamlayıram. O ki, qaldı Qafqaza, həyatımda birinci tanıdığım DJ Qafqaz idi. Söhbət gedir 1995-ci ilə. Bəli, birinci. Sonra ittibatdı, elə mən də ittibatdım. Amma bir müddətdən sonra yenə həyat yolu, sənət yolu bizi qovuşdurdu.
Yeri gəlmişkən Ramil, deyirsən ki, bir arada belə sən gidim. Mənə maraqlıdır, sonradan sənin nə vadar elədi ki, yenidən bu camiyə qayıdasan, həvəsləndinmi, yoxsa qənaət bəxş olmayan çıxışları gördün? Yox, mən sizə başa salım, insanın deyir, başına gələn başmaqçı ola söhbəti var da. Bu sənətə birinci gündən həvəsim var. Çünki söz sənətidir, bu bizdə irsidir. Kişi rəhmətliyi ölən Əvzi Rəhmət, meyxana diyan idi, məhlələr arası. Və onu elə bil ki, qanı mənə keçib, sadəcə mənim dövrümə, şəhər uşaq olduğuma görə mi deyim, nədir bilmirəm, bu rep düşübdür. Buna baxmayaraq, meyxana mənim laylayımdır. Bu nəzərə alır. Sadəcə olaraq, bu janr mənə daha üstünlüyü verdi. Dövran elə gəldi ki, mən repə gəldim. Və bir müddət 2005-ci ildə uğur qazandım Nabran treki ilə. Bəli, xatırlayıb. Son təzdən fasiləyə düşdük, elə bir belə çıxıb. Fasiləyə düşmədim, sadəcə mahnılarım tam zaşqal eləmirdi uğurları. Və 2017-ci ildə Rəhim Rəhimli sağ olsun, Nadir Nəxbul sağ olsun, onlarla bir yerdə Bastalama damarının ifasını elədik. Təklif onlardan gəldi. Onlardan gəldi. Və ifa tərzi baş verdi. Çox gözəl, mən artıq qayıdıram özümə, çünki reperlərin yanında, bəli. Problem deyə yaraşırdı. Öz amplamda olun. Namiq müəllim, bəlini şirin şəkər. Mənə çox maraqlıdır. Ümumiyyətlə, bu meyxana sahəsində deyilən sözlər, fikirlər, nə dərəcədə ürəkdən əgər gəlirsə, sən əmin olmalısan ki, mütləq surətdə o gedib ünvanına, mənzil başına çatacaq. Yəni, deyəndə onu özün üçün deməyəsən. Ünvanlı şəkildə deyəsən, bəri başdan buna necə əmin ola bilmək olar? Bilirsən, bugünkü gündə bizim janr biraz tərz etibarizə, janr etibarizə dəyişib. Biraz musiqi qatıblar. Bəzən bu ifadə ilə mən razılaşmıram, deyilən musiqili meyxana. Belə bir şey yoxdur. Yenə yani, fikir ayrılığı başlayacaq. Yox, ümumiyyətlə bilirsən, sözün özü, danışığın özündə bir musiqi var. Bəli, danışığın özündə, sözün özündə bir musiqi var. Yəni, biri var gördüyü o saat, nə görürsənsə, bizim janrın gözəlliyi ondan ibarətdir. Gördüyü bədahətən deyirsən. Bədahətən, yəni hazırlaşmadan birdən-birə. Yəni, bədihə janrının gözəlliyi odur. Yəni, bildiyiniz kimi, Sovet dönəmində, yenə deyirəm, qadağalara məruz qalıb, bu janra qarşı təzyiq olunub. Yəni ki, onlar mənim yadıma gəlir, gözümün qabağında canlanır ki, bəzən o vaxtı hələ hətta deyirlər ki, küçə folikloridir və yaxud da o dərəcəcən gətirib çatdırmışdılar. Bəli, amma burada heç bir küçə folikloridan söhbət gedə bilməz. Bu bizim Azərbaycana məxsus bir janrdır, çox qədim köklərə sirayət edir, 4-cü əsrəcən gedir, çatır. Hətta orta məktəb ədəbiyyatında Vaqiflə Vidadinin dəyişmələri var. Yəni, aşıq janrı ilə çox qonşu bir janrdır, bizim janrı bədaətən şeir söyləmə və eyni zamanda rap ilə də yaxınlığı, yəni burada ölçü məsələsi var. Mən o günlə Ramin dostumuzla bir məclisdə idik. Yəni, orada da biraz söhbət elədik bu barədə. Elə bizim bəhri təvil ki, yoxdur. Məsələn, nə ifələk zülümü nə yandır, bu necə dövrü zamandır. Elə belə götürəndə, hə, repdir də. Yəni, orada ölçü məsələsi. Məsələn, onu ver Ramin o bəhri təvili. Ramin onu rep janrında istifadə eləsin. O gözəl də alınmaz. Fikir verirsiniz, bayaq müəllimin sözünə qaydıram. O bayaq söz var, söz özü də səslənir. Var demək, salam, var, salam. O cəhə intana səviyyədir, bu artıq başlayır. O söhbətə gəlib çıxardıram ki, söhbəti ki, bəhritəb məsələsində deyəndə, şeiriyyatın özü ritmdir. Hecaları elə bölünür ki, nana, bu verir. 6-8-ə düzdür vurur, amma repdə başqa ritmlərdir var. Sadəcə sözümüz onun kökü ona gəlib çıxır ki, meyxana, rep, aşıq, şariyyat, bunlar söz ədəbiyyatıdır. Daha bir qonağımız var, əziz tamaşaçılar. Repin daha bir sevilən simalarından biri və bugünkü proqramımıza gəlişi mən əminəm ki, bir çox tamaşaçılarımızın ürəyindən xəbər vermiş olacaq. Uzun müddətdir ki, teleekranlarda görünmürdü və məxsusi olaraq uzun fasilədən sonra yenə də ATV telekanalında, ondan sonra proqramında Elşad Xose proqramımızın qonağıdır. Xoş gördük. Səni görməyimizə çox-çox şadır. Salamla tamaşaçılarımızı da. Tamaşaçılarımızı da salam. Bəli, salam mələkim. Çoxdan da efirlərdə yoxam. Biraz yadırqalmışam. Çox lazımlı mövzudur. Çoxdan da bir vaxtda danışmırdı. Ümumiyyətlə, son zamanlar oxumağa çox vaxt verilib, danışmağa
az vaxt qalır. Amma mənə gəlir ki, belə ürəkdən gələn sözləri çatdıra biləcəksiniz. Dərdləşib danışmaq, bəli. Əziz tamaşaçılarım, mövzumuz çox maraqlıdır. Replə meyxananın fərqli və oxşar cəhətləri. İnstagram izləyicilərimizə buradan səslənirəm. Ondan aşağıda xəttə, sonra aşağıda xəttə ATV. Bizə öz fikirlərinizi yazın. Ümumiyyətlə, sizin üçün hansı daha çox maraqlıdır, meyxana yoxsa rep? Çünki bizim bu çağdaş müasir zamanəmizdə gənclərimiz mənə belə gəlir, ha, Namiq müəllim. Evet. Ki, repə daha çox elə bir üstünlük verir. Yani bu ritmdən irəli gəlir, yoxsa ola bilər. 100%. Hanınızı eşidək. Mənim gözüm istəyir. Gözləriniz var olsun. Sumqayıtdan gəlirəm. Sumqayıtdan sizə Atəşin salamları gətirmişəm. Çox sağ olun. Sumqayıtdan bizə salamlarınızı göndərir. Dostlara, maşallah Azərbaycanımızın hər bölgəsi kimi Sumqayıtımız da günü-gündən inkişaf edir. Mənə ilk ifamız Sumqayıt əsrləndir. Yeri bazlıqdır. Tərək işləyəcəksiniz elə. Qalımızdadır bu. Buyurun. Gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Səhər qum üstündə ləpir, dəniz dalğalarını öpür, günəş şəfəqlərini səpir, günəş şəfəqlərini səpir, xumarlandırır Xəzəri, xumarlandırır Xəzəri. Günü gündən gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Sərgiləyir, hər kəsi heyran eləyir, Azər işıq nur çiləyir, Azər işıq nur çiləyir, nura qərq edir bəşəri, nura qərq edir bəşəri. Günü gündən gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Gecədə bir maraqlı yol uyur, gözəl təmtəraqlı yol uyur, şəhər çırçıraqlı olur, şəhər çırçıraqlı olur, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri, cəlb edir hər bir nəfəri. Təzədir, zəhmət keşərlər bəzədi, sanki canlı möcüzədi, sanki canlı möcüzədi, möhtəşəm sənət əsəri bizim Sumqayıt şəhəri, möhtəşəm sənət əsəri bizim Sumqayıt şəhəri. Günü gündən gözəlləşir, günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri, bizim Sumqayıt şəhəri. Təşəkkür edirik. Təşəkkür edirik. Çox sağ olun ifanız üçün. Əziz tamaşaçılar, birazdan söhbətimiz daha qaynar olacaq və mən əminəm ki, bu qaynar söhbətimizi ekranlar vasitəsilə evlərinizə ötürməyə müvəffəq ola biləcəyi sizi bir qədər intizarda saxlayırıq proqramımızda reklamlar.
reklamlardan sonra devam etmeyin dedi aziz tamaşaçılar. DJ Qafqaza təşəkkürümüzü bildiririk. Arada bir bizim əhval ruhiyyəmizə o şən notları qatır. Sponsorlarımızdan sizə xəbər verəcəm. Proqramımızın sponsorlarından biri Zəfər kurslarıdır. Əziz tamaşaçılar, 9, 10, 11-ci siniflərin və məzunların diqqəti nəzərinə Zəfər kursları 2018-2019 tədris ili üçün abituriyent hazırlıqlarına start verdi. Bu ilki qəbul imtahanlarında Zəfər kurslarının abituriyenti Anar Abıyev 700 bal toplayaraq Respublika birincilərindən oldu. Bundan başqa 20 abituriyent 600-dən çox, 141 nəfəri isə 500-dən çox bal toplayıb. Ümumilikdə kursun abituriyentlərinin 98%-i tələbə adını qazanıb. 21 abituriyent isə Türkiyə və digər Avropa ölkələrinin nüfuzlu universitetlərinə daxil olub. Əziz valideynlər, əgər evladlarınızın savadlı, bilikli olmasını istəyirsinizsə, mütləq surətdə onları Zəfər kurslarına yazdırın və sizə buradan səslənirəm ki, Dövlət İmtihan Mərkəzinin proqramına uyğun olaraq bütün hazırlıqlar kurikulum əsasında aparılacaq. Əlaqə nömrələrini xatırladıram. Nərimanov filialı 012-480-2632, Biləcəri filialı 012-480-2590 Zəfər kursları uğra gedən əmin addımlardır. Proqramımızın digər sponsoru isə Bizon antibakterial boyalardır. Fərqinə varmısınız? Məncə belə bir halla qarşılaşmamış olmazsınız. Digər boyalardan istifadə edəndə, divarlara çəkəndə mənfi təsirə malik olan onların qoxusu baş çatdadır, nəfəs almaq çətin olur. Amma biz onu antibakterial boyalarında belə hallarla qarşılaşmayacaqsınız. Bu boyalardan mətbəxtə, uşaq, yataq otaqlarında, hətta xəstəxanalarda belə istifadə oluna bilər. Ən vacibi Alman texnologiyasından istifadə edilərək hazırlanır. Bütün laborator müayinələrdən uğurla keçib və bütün inşaat materialları mağazalarından da əldə edə bilərsiniz. Əlaqə nömrələri 012-502-42-34, 052-42-34. Digər sponsorumuz isə Niyel Sarayıdır. Əziz gənclərimiz, subaylar, əgər öz toylarınızı, nişan mərasimlərinizi keçirmək üçün axtarışdasınızsa, fikirləşmədən, götür-qoy etmədən düşünüb daşın. Madam Niyel sarayını seçin. Burada həm ecazkar, füsünkar məkan, göz oxşayan işıqlandırılma, Avropa və milli mətbəximizin ən ləziz təamlarını da Niyeldə dada biləcəksiniz. Həm də təşrif buyuran qonaqlar sizin gecənizi tam razı halda tərk etmiş olacaqlar. Telefon nömrələrini xatırladıram. 012-430-95-66 050-430-95-66 ünvan Nəsimi rayonu 3-cü mikrorayon dairəsinin yanı sponsorlarımıza dərin təşəkkürümüzü, minnətdarlığımızı bildirib çatdırırıq. Yenə də qayıdırıq mövzumuzdan repin və meyxananın oxşar və fərqli cəhətləri. Əməkdaşlarımız çox maraqlı bir kallaş hazırlayıblar. Bizim repirlərdən ibarətdir. Baxaq, sonra söhbətimizi davam etdirəcəyik. Şablon dəyişir, gözəllər gözəlləşdikcə abrın dəyişir. Mən və mənim dəstəm çoxlarının bəhsidir. Sadəcə vaxtında işimlə bəhd tutdum. Oldum mən getdim, evdə qol düşülübdüm. Fikirlər dəyişir. Qalla
tamaşa hazırladıqlarına görə əməkdaşlarımıza dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk və yenə də mövzumuzu xatırladıram ki, replə meyxananın oxşar və fərqli cəhətləri. Evləri köndələn yar tamaşasında bir fraqment yadıma düşdü. Deyir, çoxdandır görünmürsən Paşa Paşayıç. İndi mən Elşada müraciət eləmək istəyirəm bizim əzizimizə. Elşad, sən doğrudan da rep sahəsində sevilən simalardansan. Sənin öz tamaşaçı auditoriyan var, sevənlərin var. Və mənə maraqlıdır ki, nə baş verir ki, sən onları özündən uzaq tutursan? Axı qəribsiyirlər, susuyurlar sənin səsin üçün, ifaların üçün. Yox, sözünü açıq ver. Uzaq tuturam deyəndə ki, arada olur da, indi sənət adamında müəyyən bir dövrən olur ki, hə, bu apatiya ilə bağlı, tənbəlliklə bağlı. Aha. Məndə də adətən tez-tez olur belə şeylər. Amma bir şey dediyim ki, amma bəhrə verən periyoddur da o apatiya. Bəli. Daha çox. Yəni o məqamda enerji toplayırsan, yeni fikirlər gəlir. Mənə elə gəlir ki, belə necə deyərlər, bütün belə tanınan və sevilən mətnləri adətən o məqamlarda yazıb belə gətirirsən. Bəddiydə, belə qaranlıqda adətən belə abhava insanı ilhamlandırır. İndi bilməm, kimdə necədir, hər halda məndə belədir. Dərddən doğulan şeirin ömrü uzun olur. Deyir, nə qədər qəm-qüssə, hicran çəkirsənsə, bir o qədər də yazdığın sətirlər daha yanğılı olur, təsirli olur. Hə də, yəni bu, necə ruslar demiş, xaltura olmasın və yəni bu ürəkdən gəlsin. Bu gecə 5-də bir də görsən, oyanırsan. Əl batırsan qələmə, kağıza nəsə bir şey yazıb təzdən yatırsan, səhər durub görürsən ayıq başdan ya yaxşıdır, ya pisdir, onu uşa səhər qiymət verirsən. Onlar artıq doğulan şeirlərdir də, onlar insanın öz xilqətindən, fitri istedadından gələn şeirlərdir, sözlərdir ki, o gəlir artıq. Anidən gəlir. Ani gəlir, hə, insan onda, məsələn, məndə də dəfələrdən olub, görürsən, gəlir götürüb yazırsan, bir görürsən, bədər nəsir, elə bir ki, bir çəksizliyə düşürsən, təb adamı. Həqiqətən də bu olan şeylərdir. Yəni ki, təb adam birisi haldan hala salır. O da ki, yaxşı şeir birisi necədir, üzr istəyirəm. Yaxşı şeir ayda, ildə bir dəfə gələrdir. Yəni, daimdə hər gün gəlirsən, qafı döyməyəcək. Yəni, Elşadın o xüsusiyyətini çox dəyərləndirirəm mən ki, özünü hörmət edir, sənətini hörmət edir və sənətini dəyərləndirir məhz bu atdığı addımla. Yəni, o fasilə də versə, biri var ki, boşluğu elə belə primitiv, bəsit bir nələrlə doldurasan. Bir də var ki, o sənətini hörmət edir ki, o gəlsin, yazsın. Əziz tamaşaçılar, mən bəli başdan deyim ki, sonra bizi qınamayasız. Elşad çox sağ olsun ki, digər qonaqlarımız kimi proqramımızda iştirak etməyə razılıq verdi. Amma bugün dedi ki, mən ifamı səsləndirməyəcəm. Ürəyindən gələn hisslərdir. Aydınlıq gətirəyim. Yəni, ifamı deyəndə ki, çoxdan da yeni mahnı yoxdur deyən. Sözün açığı işlər var, sadəcə yarım çıxdı bəziləri. Ona görə onları tamamlayayım. İnşallah. Bu sezon başlayandan biz də işləməyə başlayacaq, onu da tez-tez görüşəcəyik, oxuyacaq. İnşallah. Amma mən səni inandırım, sən yenə də ifa etdiyin mahnıları dilə gətirib səsləndirmiş olsaydın, bizim izləyicilərimiz, tamaşaçılarımız onu yeni ifaların kimi qəbul etmiş olacaqdır. Deyirəm, çox sağ olun. Yenə də ixtiyar sahibisən, buraxırdım sənin öhdənə. Ola bir söz deyim. Deyir. Bayaqçı söz, yaxşıdır, qoy söhbətim dedik. Bayaq Elşadın dediyi bir söz var, saat 5-də durursan, kağız qələm axtarırsan. Valla onun söhbətinə ilişmirəm, bir dənə söz deyəcəm. O vaxtı indi kağız qələm idi, indi maşallah olsun texnologiya inkişaf edir. Bəli, bəli. Diktafonu basıram telefonda, yazıram həm oxunuş qaydasını, həm də şeiriyyatı. Yatıram, səhər durum onun kimi, mən də baxıram, görürüm nədir, nə deyil. Bir dənə də əlavə deyim ki, Elşad özü bizdə, Azərbaycanda birinci dalğa var idi repdə. Kim bilmirsə qoy bilsin. Yəni, Anar Nağılbaz idi, Allah rəhmət eləsin, Hüseyin Dəriya idi, Allah rəhmət eləsin, Elşad Xosey idi, Allah var eləsin və Dərman qrupu idi. Bu dörtlük o vaxtı hər nədir dörtlük bunu elədi, bu təməli qoydu. İndi kim nəsə qayıdıb deyəcək ki, bəs Çingiz Mustafayev təməli qoyubdu, Allah ona da rəhmət eləsin. Çingiz Mustafayev Sovet dövrün qutananda sadəcə olaraq bir-iki dənə repə oxşar bir şey eləyibdi, amma davamını eləməyibdi onu. O DJ-liyini daha çox eləyirdi o vaxtı, hələ jurnalistikdən qabaq. Amma Anar Nağılbazdır, Elşad Xosey, Dəyirman, Dəriya. Bunlar isə dayanmışdılar birinci pləkəndə. Və biz onları eşitdik. Baxmayaraq ki, mən Elşaddan bir-iki yaş böyüyəm. Mən onların replərini eşitdim. Onların öz aralarında olan münaqişələr var idi. Onları biz gördük.
Bu birinci vərəq idi, bu birinci kitabı idi, bu birinci səhifə idi bizim üçün. Nəyə, sözümü ona gətirirəm ki, və ondan sonra biz başladıq davam eləməyə. Çünki mən birinci dəfə yazdığım rep rus dilində idi. Söhbət gedir 92-93-cü illərə. Mən 95-ci ildə artıq 94 yoxsa 95 idi. Nağılbazın Narka Dünya mahnısını eşləndə, Nırkı Dünya kimi. Elə bir əvvəlcə Türkmən mahnısıdır. Çünki o vaxtı keyfiyyət səs yazma belə çətin idi. Amma onu artıq yavaş-yavaş mənimsəyəndə ki, Azərbaycan dilində repdir. Başladım öz dilimizdə rep yazmağa. Səs yazması yox ha, sözləri yazmağa. Sözlərini, səs yazmam əsgərlikdən sonra baş verdi, 99-2000-ci illərdə. Və əsgərliyə getməmişdən yoxsa əsgərlikdən sonra mıydı? Deyəsən, əsgərlikdən sonra mıydı? Yox, əsgərlikdən sonra mıydı? Ərşad Xosenin replərin içində indi deməsin ki, ayrı seçkili eləyəm. Kim xam, kim qazdır repi var idi onun. Çox mükəmməl bir rep idi. Hər şey mükəmməl idi. Oxunuş qaydası, mənası, yəni musiqisi, sözü qəşəng düşünmüşdür, sözü eləmişdir deyəsən. Yəni belə bir dövran, belə bir möhürlər var. Sadəcə olaraq repdən söhbət gedəndə qoy bilsin cəmaat. Necə ki biz məsəl üçün reperlər meyxanaçıların içində Atobba Hicrini yada salırıq, məsələn Əli Qavaydı yada salırıq, Nizami Rəmzəli ona rəhmət, hamısı rəhmət eləsin. Və bugünkü meyxanaçılarımız onları da nəzərə alırıq. Onların dövründə olan rəngarəngliyi deməzdi nəzərə alır, musiqili meyxanadır. Halbuki bizim bayaq müəllim dedi ki, 4-cü əsrdən gəlir. Bunlarda meyxanaçılarda qəzəl daha üstünlüyü verilir və o da Füzuldən də gəlir bayaqxanada. Düzdür mü müəllim? Yoxsa mən səhv elədim? Füzuldən də qabaq 4-cü əsrə istirahət edir məndə olan kitablarla. Yəni ki, mən bunu araşdırmışam, çox araşdırmışam. Yəni əvvəl birisi şeir dili olub, hələ peyğəmbərlərin dövründə şeir dili ilə. Ki, biz indi görüşmürük. Onlar görüşəndə şeir dili ilə danışıblar bir-birinə. Və ondan sonra Nəsimin filmində də görürsünüz ki, dərvişlər. Sadəcə olaraq bizim janr olaraq, yəni biraz mahiyyətin itirməkdə bilirsiniz, biraz müasirlik qatılıb. Yəni musiqi, məsələn, əvvəl Ağa Səlim deyirdi ki, Allah rəhmət eləsin, klassikası, ay can alan, can yerisin meydana. Bu idi. Amma bunun üzərində, bax, adicə məsələn, bunu tutaq ki, nağara ritmi ilə deyirdi. Amma burada bir musiqi var. Burada bir musiqi var amma. Mütləq surətdə, amma deyirlər, söz olan yerdə mütləq surətdə vacibdir ki, musiqi də olsun. Ona görə həm musiqi, həm sözlər indi proqramımızda vəhdət təşkil edəcək Ramil Nabranın ifasını eşitdik. Qafqaz oxu. Zəhmət olmasa. Buyur Ramil, dinləyirik ifanı. Səslənsin ifa. Mənə görə elə belədir. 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 Və sonda tanınmış rapper Ramil Nabran yerli DJ-lərə bomba hədiyyə elədi. Elədi, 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 bərk dur, bərk dur. Bək dur, gecə yenə bizi götürüb girov. Bu ambisiyalarımızda alov. Biz edir atmosferi full. Jack Daniels, Red Bull. Baş fırlanır vəziyyət zor. Bakıda belə gecələrimiz bol. Qızlar gəzir özünə elita. I am a Lolita. Of, bunlar bilə-bilə belə geyini. Axı seni yəsən bunun neyini. Təpədən dırnağa qədər şıq. Kim dedi ki, biz qocalmışıq. Qaça-qaça quş kimi hücuma uçur. Cibimdə paralarımın qaç uçur. Hələ təzə cürüşə gəlir tamah. Səhərədə hamı oyaq. 1 2 3 4 Vəziyyət supa, dərisi qızmar kuba, gəzir mənimlə el oba, bugün od vurdum kluba, yuxsuz qalıb prospekt, kim
gün cavan olmadı yazdı. Məni yayan DJ-lər, yo infinity respect, respect, respect. Didi DJ, didi DJ, didi DJ, didi DJ, didi DJ, didi DJ. Bom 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 la. Bu gece her şey bomba. Bomba. Hamı oynayır bomba. Bu gece klubda bomba. Bu gece her şey bomba. Bomba. Hamı oynayır bomba. Bu gece klubda bomba. Təşəkkürlər. Qafqaz minnətdarıq əziz tamaşaçılar. Ondan sonra davam etməkdədir. Meyxana və repin oxşar və fərqli cəhətlərindən danışırıq. Biraz əvvəl Ramil Navran ifasından dilə gətirdi, səsləndirdi. Bomba ifası təqdim olundu. Nə maraqlıdır mənə, Ramil? Ümumiyyətlə, həmin o ifanızı musiqisiz desəz, necə səslənər? Yəni, o musiqi, o ritimlər nə dərəcədə güc verir sözlərə? Siz, bunlar bir-birinə bağlı olduğuna görə, əgər tək elə belə solo ifa eləsəm, akustik sayılır da, onda akapella kimi belə orta bab ola bilər maraqlı. Amma musiqi ilə tam tamamlanır. Musiqi güc verir də sözlərə. Bəli. Hə, bunun fərqinə varırıq. Bəzən musiqi olur ki, adi musiqi insanda ideya yaradır və o ideya musiqiyə uyğun mövzu da yazılır. Hı-hı. Bir də bax, biz fərqli, fərqli və oxşar cəhətlərindən danışırıq da. Namiq müəllim, mənə belə gəlir ki, hardasa meyxanada qarşında olan insanın dediklərinə, onun sözlərinin müqabilində, qarşılığında sən cavab verməlisən. Bəli, 100 var. Düşünməlisən. Bəli. Amma rapdə isə sən yalnız öz düşündüyünü deyirsən. Yox, rapdə də mən də biraz rap haqqında mənim danışmağım bilmirəm nə dərəcədə etik qaydalara uyğun olacaq. Çünki bu insanların sahəsidir bu. Hı-hı. Sadəcə olaraq mən yenə fikir mücadiləsi olaraq öz fikirlərimi söyləyə bilərəm ki, burada rap ilə bizim janrın oxşarlığı çoxdur, bəhri təbilə daha yaxındır və burada ölçü məsələləri var. Hı-hı. Və mən bəyək verdiyi suala belə cavab verim ki, istər bizim janrda, istər rapdə, istər şifahi xalq ədəbiyyatına çox yaxındır. Yəni bizim janr sırf şifahi xalq ədəbiyyatının bir qoludur. Biz şairləri, yəni biraz böyük çıxmasın. Hı-hı. Çünki şair şeiri yazırsan, onu bədahətən deyirsən. Hı-hı. Və səs ahəngi, aktyor oyunu, səhnə danışığı, nitq mədəniyyəti hamısı bu janrda təkmilləşib. Rəpə də şamil eləmək olar bunu. Çünki bax, görürsünüz ki, rəp söyləyənlərin, rəp ifaçılarının geyim tərzində, libaslarında da bir fərqlilik var. Çünki var, obrazlı şəkildə. Məsələn, orada o sözlərlə musiqinin ahəngində geyim də ora bir rəng qalır. Və səs ahəngi, səs ahəngi. Mən deyərdim ki, sözdən də üstün səsdir. Bunu mən bir mənalı şəkildə öz subyektiv fikrimi. Çünki bax, məsələn, götür, Allah rəhmət eləsin, Hüseyin Dəryami də danışıq tembiri valih edirdi adamıdır. Yəni, haqqı deyək de, məsələn, rapdə də, rapdə də, istər də bizim janrda, məsələn, o qaltanlı səhəsə o. Və istər rapin ifasılıq mədəniyyətində olsun, ifa tərzində, istər bizim janrın, bunların hamısının kökündə muğam var, muğama bağlılıq var. Çünki söylədiyi rapin özü də məsələn görürsən ki, Cahargah üstü ola bilər, Şur üstü ola bilər və yaxud da Bayat Şiraz üzərində ola bilər. Bizim janrda da. Sadəcə olaraq burada sənin musiqi duyumuvun yüksəkliyindən, yəni ki, sənin musiqi duyumun əgər peşəkardırsa, sən ona baxır hansı aspektdə necə yanaşırsan. Yəni söz mahiyyəticə, ölçü mahiyyəticə, məsələn, Elşad oxuduğu, Ramin oxuduğu sözləri verə bilərsən mənə, mən onu başqa aspektdən yanaşıb oxuya bilərim. Amma onların musiqi duyumunun güclülüyü buna daha bir rəng qatır. Yəni, burada musiqi çox böyük, məsələn, məhfumdur. Yəni ki, bir mənalı şəkildə. Çünki musiqi, milli musiqimiz bizim mələklərin dilidir. Musiqi mələklərin dilidir. Həqiqətən də ruhun qidasıdır. Yəni, məsələn, o ifanı, Ramin oxuduğu ifanı, məsələn, orada mən səhiqəti deyirəm də, sözlərdən bir o qədər yadımda qalan yoxdur. Amma musiqi
Ayşe musun? Yani mesela Ayşe, ben yani subjektif fikrimdir. Yani tabii ki buyur. Musiqide yani felsefi bakımdan nesle söylemeyi uyğun deyil də, yəni o ritmdə, o səslənmədə sən onu qavraya bilmərsən, nə çatdırmarsan onu, nə deyə bilərsən, nə qavraya bilərsən. Ona görə daha sakit tempdə olan musiqidə adətən mənalı, yəni demək sözün belə çıxmasın ki, mətn mənasızdır. Yəni adətən yüksək ritmli, da templi mahnılarda söz yüngül olur. Adet. Mən elə ona görə sözümə amma daha da biraz bədiilik qatmaq olar. Musiqi güc verir sanki sözlərə. Deməli, bu sözdən söyləmişəm bunu. Elşad, kiminsə yazdığı sözləri deyərsiz, olub ümumiyyətlə? Demişəm, olub, çox güman ki, bəlkə olacaqdı, amma nadir hallarda çalışıram belə də razılaşım bununla. Çünki belə ən başlıca elə oxşar cəhətlərimiz bizim odur ki, hər iki sahədə şairlər özləri özlərinə mətin yazır. Bu çox vacibdir. Var, tanınmış reperlər var ki, tək bizdə yox, ümumiyyətlə xaricdə də var ki, kimsə onlara yazır. Yəni hazır patkuluç deyirlər də, yəni hazır təhfil verirlər ona mahnını, o da oxuyur. Sözdən tutmuş musiqiyə kimi. Amma daha samballı, daha peşəkar, özü özünə yazan şair. Daha peşəkar sayılır yəni. Biraz əvvəldə elə bizim ölməz şairlərimizdən də danışdıq, filmlərimizdən də sitat gətirdik. Nəsimin filmindən bir fraqmentini də təqdim edəyik, sonra söhbətimizi yenə də davam etdirərik. Buyurun, təqdim edin. Üzünü məndən nihan etmək dilərsən, etmə qeyl. Gözlərim, yaşım, rəvan etmək dilərsən, etmə qeyl. Yandırırsan könlümü eşqində, məlum oldu kim, anı rüsvayı cəhan etmək dilərsən, etmə qeyl. Çünki eşqin məskənidir könlümün viranəsi, həsrətani məkan etmək dilərsən, etmə qeyl. Çün yəqin bildi nəsimi eşqini oldu qəni, ol yəqini sən güman etmək dilərsən, etmə qeyl. Sənsən ey gər yar, sən gəl ey könül yar istəmə. Gəl ey könül yar istəmə. Yar dildar ol mənə, sən yar dildar istəmə. Sən yar dildar istəmə. Bir vəfadır üçün bu aləm, kimdən istərsən vəfa? Bir vəfadır üçün bu aləm, kimdən istərsən vəfa? Bir vəfa aləmdə sən yari vəfadar istəmə. Yari vəfadar istəmə. Ey özündən bir xəbər qafil oyan, həqqə gəl ki, həqq deyil batil oyan. Olma fani aləmə mail oyan, mərifətdən nəsnə qıl hasil oyan. Ey özündən bir xəbər qafil oyan, qafil oyan, qafil oyan. Həqqə gəl ki, həqq deyil batil oyan, qafil oyan, qafil oyan. Dəli Kür filmində də belə bir fraqment var, Mirzə Babayev orada ifa eləyir dəfnə. Bu filmlərə baxdıqca insan zövqünə o qədər oxşur, insan doyurur. Buradan salamlayırıq böyük aktyorumuz, böyük sənətkarımız Rasim mənim. Burada bizim dostumuz Şeyx Əbdülmahmud Bəyev də oynayır. Bəli. Yəni doğrudan da bu filmlər hər dəfə insan baxdıqca müxtəlif aspektdən bir yeni bir şey tapırsa. Bax görürsüz orada ritm gələn kimi biz yerimizdə artıq, çünki sən peşəkar da rəqqassan belə deyə, yəni mən bilirəm bunu. Yəni istər istəməz ritim adamı tərpədir. Bəli, bəli, bəli. Və mənə maraqlı gəldi Elşad, Ramil. Ümumiyyətlə qəzəlləri siz dediyiniz tərzdə demək, təqdim eləmək nə dərəcədə düzgün olar, nə dərəcədə qəbul olunar? Prinsipi
Olar eləmək, amma... Rap əcnəbi olduğuna görə. Necə? Mənə elə gəlir ki, prinsipi o, belə, yəni... O prinsipiyalini yanaşsaq, olar elə. Əhməd oxuyub da, orada rap elementləri vardı orada. Var. Məşəd babanın qəzəli də, sənə çox can, dedim, ey can, can olub neynə. Sənə çox can, dedim, ey can, can olub neynə. Orada biraz mahnı şanlığına daha yaxındır. Elementlər var amma mən biləndə. Eləmək olar, no, adətən qəzəldə söz aborotları çox olur da. Gəlin, olur deyən. Siz şirin çayı soğanla yiyisiniz məsləhət. İstəyiniz, yoxsa... Yax çörəyinə. Yəni, hər şeyin öz şeyi var. Sırf məsələn, ölçülə, yəni ki, çətindir. O, onun üçün yaranıb. Fikir veririz, bayaqlar Nəsimi filmində udla gedəndə necə həzin gedirdi. Sonra keçdi artıq qavala, onda artıq tamam başqadır. Yəni, hər şeyin bu janrlarda, hər bir şeyin öz dəstəxətti var. Məsəl üçün, rap ilə qəzəl demək olar, sadəcə olaraq, muğam və meyxana ilə deyilən qəzəlin, şairi dilində olan deyilən qəzəlin, Ləzətini verməyəcək, kanişdə. Hər şey öz qədərində, öz ölçüsündə. Çünki qəzəl janrının özü çox qədim kökləri var. Qəzəl janrı dəvə karvanlı ləngər vurmaqla olur. 13-cü əsrdə İbn Əhməd Xəlil tərəfindən sistematikləşdirilib. Necə ki, İzazəddin Həsənoğlu tərəfindən bizim Azərbaycan dilində qəzəl yazılıb sözlər məsələn. Burada da birisi dəvə karvanının ləngər vurmağından. Yəni ki, bir çox bəhirləri var. Yəni, Azərbaycanda o bəhirlərin bir neçəsindən istifadə olunur. Mən tam razıyam dostlarım fikri ilə ki, burada sırf ölçü ilə. Yəni, ölçünü repə salmaq, repə gətirmək. Çünki mən bayaqdan bir neçə repə laf diqqətlə qulaq astım. Bunlarda görürsən ki, ölçü fərqi biraz var. Bəli, bəli. Yəni, ya uzanır, ya qısalır, ya tezdirməlisən. İfanızı eşitmək istəyirik. Mən fürsətdən yararlanaraq Əkbər qardaşım, bəli. Əziz qardaşım. Dünən bizim janrdan söhbət düşürsə, Bayram Kürdəxanlının nümarəsi miydi? Allah rəhmət eləsin, ruhu şad olsun. Ona sənətdə böyük zəhməti var. Mən indi növbəti ifamı milli ordumuza həsr eləmişəm. Buradan milli ordumuzu salamlayıram, əsgərlərimizi, zabitlərimizi. Və bizim xalqımız, cəmatımız hər zaman Milli ordunun yanındadır və bizim elə Qubadlı rayonlu xanlıq kəndində bir Əliyev Adil vardı. Allah ruhunu şad eləsin. O vaxtı cəmaat məcburi köçkün gələn vaxtı həddindən artıq böyük diqqət qayğı göstərmişdi o cəmaata. Oğlu Turalı Salamir, o da dünyasını dəyişib ruhu şad olsun. Eşq olsun İtafi milli ordumuza. Ruhuna, ifanıza. Milli ordumuza eşq olsun. Xalqımızı nizamlı milli yordumuz Peşəkardımız öffər inanlı milli yordumuz Qoruyur xalqımızı nizamlı milli yordumuz Peşəkardımız öffər inanlı milli yordumuz O yenilməzdir, mübarizdir, cəsurdur deməli Mətin addımlar ilə üst tutub ancaq irəli Ucalır şərəfli, ehtiramlı milli yordumuz Ucalır şərəfli, ehtiramlı milli yordumuz Qoruyur xalqımızı, nizamlı milli yordumuz Peşəkardır, müzəffər, inamlı milli yordumuz Xüsusi diqqət edir taktiki incəliklərə Yanaşır məsuliyyətlə bütün öhdəliklərə Dəmir iradəli intizamlı milli yordumuz Dəmir iradəli intizamlı milli yordumuz Qoruyur xalqımızı nizamlı milli yordumuz Peşəkardır müzəffər inamlı milli yordumuz Məqrurluğunu Hər çətin tapşınıqın Dəf edir ağırlığını
sivil tələblərə uyğun döyüş hazırlığını günü gündən artırır davamlı milli yurdumuz günü gündən artırır davamlı milli yurdumuz qoruyur xalqımızı nizamlı milli yurdumuz peşəkardır müzəffər inamlı milli yurdumuz Gələn nəsillərə mərdlik sədaqət örnəyidir Bu prezidentimizin qayğısıdır, dəstəyidir Ki edir tərəqqi sülh məramlı milli yurdumuz Ki edir tərəqqi sülh məramlı milli yurdumuz Qoruyur xalqımızı nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz Deyil bu saysız hesapsız görülən işlər hədər Ali baş komandan döyüş əmrini versə əgər Yadı düşmən üzərində çalar əlbəttə zəfər Cəsur əzəmətli izdihamlı milli yurdumuz Cəsur əzəmətli izdihamlı milli yurdumuz Qoruyur xalqımızı nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz Qoruyur xalqımızı nizamlı milli yurdumuz Peşəkardır müzəffər inamlı milli yurdumuz Təşəkkür edirik, eşq olsun, minnətdarıq, var olsun əskərlərimiz, zabitlərimiz Əziz tamaşaçıları, baxsaz məsləhətdir, baxmasaz olmaz ATV-nin onsuz bir gün olmaz. Reklamlar reklamlardan həmən sonra proqramımızı bu axarla, bu minvanla davam etdirəcəyik. Hələlik. Ondan sonra davam etməkdədir, əziz tamaşaçılar, repin və meyxananın oxşar və fərqli cəhətlərindən danışırıq. Hal-hazırda isə sponsorlarımızdan sizə söhbət açacağım. Proqramımızın sponsorlarından biri Zəfər kurslarıdır. 9, 10, 11-ci siniflərin və məzunların nəzərindən Zəfər kursları 2018-2019 tədris ili üçün abituriyent hazırlıqlarına start verdi. Şagirdlərimizə buradan səslənirəm ki, bu ilki qəbul imtihanlarında Zəfər kurslarının abituriyenti Anar Abıyev 700 bal toplayıb. Toplayaraq Respublika birincilərindən oldu. Bundan başqa 20 abituriyent 600-dən çox, 141 nəfəri isə 500-dən çox bal toplayıblar. Ümumilikdə kursun abituriyentləri 98%-i tələbə adını qazanıb. 21 abituriyenti isə Türkiyə və digər Avropa ölkələrinin nüfuzlu universitetlərinə daxil olublar. Təbrik edirik onların. Əziz şagirdlər. Yüksək balla universitetlərə daxil olmaq istəyirsinizsə, Zəfər kurslarına gəlin. Kursda hazırlıqlar Dövlət İmtahan Mərkəzinin proqramına uyğun olaraq kurikulum əsasında aparılır. Qeydiyyat üçün Nərimanov, Biləcəri, İnşaatçılar, Neftçilər və Bakıxanov filiallarına müraciət edə bilərsiniz. Əlaqə nömrələrini xatırladıram. Nərimanov filialı 012-480-2632, Biləcəri filialı 012-480-2590. Digər sponsorumuz isə...
Bizon boyalarıdır, əziz tamaşaçılar. Əgər evlərinizdə təmir işləri aparmaq istəyirsinizsə, mütləq divarlarınızı boyamaq üçün Bizon antibakterial boyalarını seçin. Bizon antibakterial boya bakteriyaların və kifin əmələ gəlməsinin qarşısını alır və gözəl rəng seçimləri ilə insanın gözünü oxşayır. Bütün inşaat materialları mağazalarından əldə edə bilərsiniz. Boğucu təsirə malik deyil, elə yaşam təsirinizi davam etdirərək təmir işlərini də evlərinizdə apara biləcəksiniz. Alman texnologiyasından istifadə edilərək hazırlanıb. Telefon nömrələri 012-502-42-34-050, 502-42-34. Digər sponsorumuz isə Niyel Sarayıdır, əziz tamaşaçılar. Şad günlərinizi, ad günlərinizi, toy nişan mərasimlərini qeyd etmək üçün Niyel Sarayı sizə öz qapılarını açıb. Burada Avropa və Milli Mətbəximizin ən ləziz dadlı təmlarını da dada biləcəksiniz. Təşrif buyuran qonaqlarınız isə Niyel Sarayını tam razı halda tərk etmiş olacaqlar. Məşhurlar da elə hər zaman Niyeli seçirlər. Ünvan Nəsimi rayonu, 3-cü mikrorayon dairəsinin yanı, əlaqə nömrələri 012-430-95-66, 050-430-95-66. Meyxananın və ripin fərqli cəhətlərindən danışırıq. Elə adi misal çəkərək ritimləri səsləndir də zəhmət olmasa, Qafqaz. Hansı ritmi verəcəksən? Meyxanaya aid olan ritmi? Olsun. Aha. Kifayətdir, təşəkkür edirəm. Namiq müəllim, mən istəyirəm bir qafiyə deyim. Siz həmin o qafiyəni davam etdirəsiniz, dolğunlaşdırasınız və nə dərəcədə bizim rep ustadlarımız sizin sözlərinizə cavab verə biləcəklər və yaxud hazırlıqlar lazımdır. Deyir, baxmaram, yumaram gözlərimi, dinmərəm, kəsərəm sözlərimi. Hə, baxmaram, yumaram gözlərimi. Buna bir dənə gələk əlavə elə ki, heçə düz gəlsin. Baxmaram, mən yumaram gözlərimi. Aha. Sonra necədir? Dinmərəm, mən kəsərəm mən... sözlərimi. Allah eləməsin, sən həmişə sözün ötkün olsun. Sonra da reflə... Xayiş edəcəm, hə. Onda bir dənə başlamamışdan bir söz deyim. Deyin. Baxın, meyxananın öz heca çərçivəsi var, qayda qanunu var. Refdə isə sərbəstliyidir. Deyin, sərbəstliyidir. Başlayalım. Amma ritmlə gələk şey deyək. İstəyirsiniz ritmi versin, Qafqaz. Versin, qaytararaq da gedəndə. Sarafatınızdan qalmışsınız. Zəhmət olmasa. Yox, Namiq mənim deyir. Bilmək olmaz, bəlkə eləyən dəyək. Birinci böyük yol verək. Buyurun, meyxana, Qafqaz. Baxmaram mən, yumaram gözlərimi. Baxmaram mən, yumaram gözlərimi. Demərəm, saxlayaram sözlərimi. Demərəm, saxlayaram sözlərimi. Əkbər bizi salacaqdır təliyə. Şair odur sözüdən tək əliyə. Zəhmətlə çatmışıq bu mərhəliyə. Qatmışıq gecələri gündüzlərimə. Qatmışam gecələri gündüzlərimi. Demərəm, mən yumaram sözlərimi. Baxmaram, mən yumaram gözlərimi. Baxmaram, mən yumaram gözlərimi. Demərəm, saxlayaram sözlərimi. Demərəm, saxlayaram sözlərimi. Rep! Oh! Ha! Yəni, dedəcəm. Görürsən, deyirsiz, baxmaram mən, yumaram gözlərimi. Sənə həsr edirəm Əkbər sözlərimi. Avqustun 24-ü mən ATV-də. Salamlayıram Azərbaycanı birdə. Önümdə oturub keyfi həmişə əşad. Xose təxəllüsündən işləyən Elşad. Oh. Və onun da özünə görə var meyxana. Sağımda əyləşibdir Namiq məna. Salam Bakı, salam odla yurdu. Sizinlə birlikdə mənim ürəyim vurdu. Burada qəzəlxanlar bizə bir söz oldu. Gəlirik, deyirik, necə oldu axı? Bax, maram, yumaram gözlərimi. Dinmərəm, mən kəsərəm sözlərimi. Oh. Sənə sözləyirəm mən hisslərimi. Qorunmaq lazımdır bizim Əkbərimi. A, Y, ATV, bugün səhər. Hamını salamlayırıq bizim üçün şəhər. Oyanır yavaş-yavaş bizim televiziya. Bu bir reviziya, salam.
Göndərirəm sənə mən, ey. Sən də mükəmməl işləyirsən, yaz, yaz. Ağbağında var mikrofon, ey DJ Qafqaz. Davam elə yenə bu saz yoxdur. Can, əla. Mən yumaram gözlərimi. Demərəm mən susaram sözlərimi. Demərəm saxlayaram sözlərimi. Sözümlə xalqımın dil dodağında. Sanki bülbülün qonan budağında. Ay Əkbər bugün refin qabağında. Qoymaram heç vaxt yerə dizlərimi. Qoymaram heç vaxt yerə dizlərimi. Qataram gecələrə gündüzlərimi. Baxmaram mən yumaram gözlərimi. Demərəm saxlayaram sözlərimi. Demərəm saxlayaram sözlərimi. Əla, əla, təşəkkürlər. Amma yenə də ritm elə bir insanı belə ruha gətirir, ilhama gətirir. Çox sağ olun. Biraz əvvəl tərəddüd edirdiniz, amma nə gözəl alındı bu tandem. Çox gözəl. Biz məsələn o ritm altına da deyə bilərik. Yəni çətin bir şeydir. Deyə bilərik. Axırda qayıtdınız, dediniz ki, niyərəm sözlərimi, toçka, nöqtə. Yox, yəni məsələn onların janrıdır deyənə. Yəni orada problemli bir şey yoxdur. Sadəcə olaraq təbii ki, biraz məşq tələb edir. Hər kəs janrı, hər kəs janrı. Məşq lazımdır. Çox yaxın janrı. İndi tamaşaçılarımız da deyəcək ki, nə üçün Elşad Xosa deməkdir? Bu dəqiqədən bizə qoşulan tamaşaçılar varsa əgər, mən onları da məlumatlandırmaq istəyirəm ki, Elşad proqramımıza dəvət alanda elə sözünün əvvəlində dedi ki, mən bugün yalnız söhbət edəcəm. Hə? Bəli, Elşad, ona görə bəli, tamaşaçılarımız bəli, bizi qınamasınlar. Yox, qınamasınlar. İnşallah ki, mən yeni bir işlə çıxmaq istəyirəm ona görə. Üzrlə hesab eləyin. İnşallah, inşallah. Sözlərimiz. Uğurlu olsun, bütün istəklərin keçərli olsun, real olsun. Maraqlı gəldi mənə. Meyxanada değişmədə sanki iki nəfər duet şəklində və bir neçə nəfərdən də ibarət ola bilər. Deyirlər və onun müqabilində sanki söz sözü üstələyir. Bəs repdə bir höcətləşmə varmı? Var. Var. Onun adı battle adlanır. Mən bilirəm. Repdə var, freestyle-dır. Freestyle yəni, qədaətən nəsə demək. Amma sözün açığı mən deyim ki, Azərbaycan dilin nöqteyi nəzərindən baxsaq, meyxanada deyilən bədahətənin qabağında o çox gülünc görünür. Aha. Azərbaycan dilində freestyle elə də mənə elə gəlir ki, yaxşı səslənmir, baxılmır. Çünki həddindən artıq agresiv, həddindən artıq söyüşlə dolu, yəni belə təhqirlə dolu bir əndazədən, çərçivədən çıxılası sözlər. Yəni orada maraqlı sözlər, yəni abarotlar və ya qafiyələr o baxımdan heç kim baxmır. Hamı istəyir əssin, yəni qabağdakini. Ona görə o bizim də janrda tanış. Bir ara sizdə də var idi, amma yəni, o yığışdırıldı. Bilirsiniz necədir? Məsələn bayaq mən təklif elədim dostlarımıza ki, bu refin biraz o bizim milliləşdirmiş idi axır demək olar ki, bu refin bir elmi tərəfindən məsələn bir kitab yazılsa, çox gözəl olar. Yəni bizim də janrda görürsən ki, bəzən iki nəfər dəyişir. O dəyişmədə çalışırlar ki, bir-birlərini aşağılasınlar. Amma təbii ki, zəngin mütaliəsi olan insan, mütaliəsi olan insan istər-istəməz o primitivlikdən, bəsitlikdən, sözün qədrini bilən insan çalışacaq ki, primitivlikdən uzaq olsun. Məsələn, o adi primitiv sözləri o da deyə bilər, amma demir. Sözü israfa yuvarlandırmır. Yəni sözün qədrini bilir, dəyərini bilir. Yəni ona görə mütaliə vacib. Hər iki janrın hardasa mənfi cəhəti az olsa da müsbət tərəfi çoxdur. Təbii ki, bu iki janr danışıq janrıdır. Yəni biz söhbət eləyirik yolda gedəndə, sadəcə biz burada şeiriyyatla danışırıq. Və bu bizim xalqımıza, bilirsiniz ki, söz sənətini sevən şey, hər üç uşaqdan biri, hər beş uşaqdan biri şeir şair doğulur. Var bu belə bir istidad. Ona görə doğma janrdır bu iki janr. Sadəcə olaraq bizdə xaricdən gəlibdir və bizdə qulaq qafiyəsi şey sonra qoşa qafiyələr, bunlar hamısı var. Sadəcə olaraq meyxana bizim üçün yenə də deyirəm laylaydır, köklüdür. Bir də Əkbər, bayaq da reklam vaxtı danışdıq. Mənə gəlir çox mühüm olardı onu vurğulamaq ki. Rapdə məsəl üçün bu üsyanvari bir yoldur da. Yəni burada məsəl üçün Namiq qardaşımızın sahəsində meyxanada artıq indi meyxana o xoşlamır adətən meyxana deyəndə. Yox, deyək bədiyə.
tərif, xoş sözlər, yəni ümumiyyətlə pozitiv əhval-ruhiyyəli mahnılar çox olur repertuarında və elə yola üstünlük verir. Amma meyxananın da mən bilən əvvəli elə o üsyankarlıq olub, problemlərdən, o gizli məqamlardan aşkar danışmaq. Rəplə bunun çox oxşarlığı var. Çünki rəp ümumiyyətlə elə belə yaranıb. Yəni, bu zəncilərin bu gettoda olan problemlər haqqında bar-bar bağırmaq. Bəyəxləri daxil edeyim, mən üzr istəyirəm. Bəyəxləri reklamda söylədim. Mən bizim böyük filologiya üzrə alimimiz Manaf Süleymanovun Eşitdiklərim, oxuduqlarım, gördüklərim. Belə bir kitab var. O kitabda deməli yazır ki, o vaxtları İngiliz qoşunları tamamilə başını tərk edib gedəndən sonra Bığlı Həsən Əli Bədihə yazmışdı. Bu yan kitabda var da, Manaf Süleymanov fikridir. Və orada deyir ki, vedrəndir arxasında döyə-döyə oxuyurdu ki, başda cinan nağarəni çalmağa, sözlərimi ta yadına salmağa, o gəlmişdi Qafqaziyada qalmağa, qalaydı mehmanlara çıxdı, getdi. Yəni, bir neçə beytdir, məndə kitabda var bu. Bir ingilis pərəstlərə sataşaraq, onları deyib, bədahətən deyirdilər. Yəni, bizim janrda da var. Bizim janrda ola bir dənə əlavə eləyim. Namiqin özündə də var idi. Namiqin əvvəlki şeylərində də var idi. Məsəl üçün... Eşitmişik. Bəli, ay cəmaat qız hara şalvara. Bax, o vaxtın bəli. Ay so. Nizami Rəmzidə də var idi. Bu Sıçan Seyir Sıçan basıbdı. Burada biraz indi bu Sovet dönəmi ilə... 90-da məsələn dedi, Məhdə Talonla məsələn. Çox sağ olun. Çox sağ olun. Hər birinizə ayrı-ayrıqda təşəkkür edirəm ki, bugünkü proqramımıza təşrif buyurdunuz. Maraqlı fikirlərinizi səsləndirdiniz. Ekspront məqamlar yaşandı. Ola adamın ürəyinə yağ kimi yayıldı. Ola bir dənə cümlə deyim. Mənim tərzimi bəzən soruşurlar ki, sizin tərziniz nə tərzidir? Rapin bir çox tərzləri var. Mənim tərzim alternativ rapdir. Yəni bu daha çox klub rapinə gəlib çıxır. Və indi əgər ifa edəcəmsə, əgər istəyirdiniz, bağış söz kəsiniz. İfa edəcəksiniz, bəli. Azərbaycan gənclərinə, yəni tələbələrə, əskərlərə həsr edən bir rapdir. Çox gözəl. Əziz tamaşaçılar, bugünkü proqramımızda rapin və meyxananın oxşar və fərqli cəhətlərindən danışdıq. Elə proqramımız başlayandan müzakirələr irəli sürüldü və mənə elə gəlir ki, son olaraq nəticə və bütün bizim bu kiçik bir araşdırmamız göz qarşısındadır. Əsas odur ki, sözə dəyər verməyi bacaraq, sözün çəkisinə qiymət verməyi bacaraq. Çünki dilimizdən çıxan hər bir söz özümüzdən savayı hansısa bir mənzilə ünvan başına gelib çatır. O sözlərdə ibratamiz fikirlər olmalıdır. Bilgiləndirici fikirlər olmalıdır ki, onu eşidən insanlar azacıq da olsa mariflənsinlər və yeni fikirlər eşitmiş olsunlar. Çox sağ olun fikirlərinizə görə. Gəlçinizə görə. Sonda Ramin Labranın ifasını dilə gətirib səsləndirir və biz sizlə bu həftəliyi sağollaşırıq. Buyurun. Çünki ruhumuza kimi zombiləşdirib bizi rap. Kim ki bunu dək etmir, ona səhv etmir haqq düzümü rap. Əcəba bu nə meydan, bu nə rank. Gör neçənci on illiydi bu merang. Kimi nə qədər uzaq atsam da bir o qədər mənə qaydı rap. Evdə, çöldə, klubda, posta, hər bir dosta fayda rap. Didi-di-di-di-cək, dayama, durma, səsimi gecələrimizə yaz. Geri qayıdı bu merang, rapin meydan bu cür basa bas. Rap. Rap. Boomerang rap. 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 Uç, boomerang rap. Kapitulyasalarda manipulyasalarımız belli. Kapılar damarlarda popülerliğin tapılı belli. A-a-a-a kategoriyalı. Underground yanalı 90'lardan bugüne kimi alternatif rapte bir mənalı 15 setlerde tələbələrim şirketlerde ağıllar şəngərlərde əşkərlərim keşfiyyatda oğullar raplərimlə qidalanaraq raplərimlə ruhlanır ən böyük istedad insan olmaqmış bu da hamıya ünvanlanır geri dönür, geri dönür, geri dönür bu merang rap geri dönür, geri dönür, geri dönür bu merang rap sür Rap.
Rap